Bıçaq qədər kəskin olmasa da, onun qədər sağlamlıqdan edən qəzalar barədədir. Növbəti sujetimiz qanunlara laqeyd yanaşmağın nəticələri hər zaman olduğu kimi yenə də dözülməz oldu. Mingəçevir şəhərində yol nəqliyyat hadisəsi baş verib. Olay Samuq küçəsindəki işıqforda qeydə alınıb. Vaz 2104 markalı minik maşını Nissan markalı avtomobillə toqquşub. Müxtəlif bədən xəsarətləri alan Vazın sürücüsü 62 yaşlı Ramik Niftəliyev xəstəxanaya yerləşdirilib. Bakının Yasama rayonunda da xəsarətlə nəticələnən yol qəzası baş verib. 21 yaşlı Emin İsrafilovun idarə etdiyi motosiklet avtomobilə çırpılıb. Nəticədə o müxtəlif bədən xəsarətləri alıb. Yaralı təcil yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Qaradağ rayonunda isə piyadanı avtomobil vurub. Bakı-Şamaxı avtomobil yolunun 18-ci kilometrliyində 29 yaşlı Cavid Xankişiyev yolu keçərkən onu Kia markalı avtomobil vurub. Yaralı 3 nömrəli şəhər klinik xəstəxanasına yerləşdirilib. Yasama rayonunda da analoji hadisə yaşanıb. Avtomobil yolu keçən 25 yaşlı Dadaş Mütəllimovu vurub. Yaralı təcil yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Daha bir piyada vurma faktı Tovuzun Heydərəli prospektində qeydə alınıb. 11 yaşlı Əli Ayazov yolu keçmək istəyən zaman onu Vaz 2107 markalı minik maşını vurub. Xəsarət alan az yaşlı xəstəxanaya yerləşdirilib. Vəziyyətinin kafi olduğu bildirilir. Faktlarla bağlı araşdırma aparılır.